Sol dizində yaranan problem səbəbindən əməliyyat olunan Kənan MM fəsadın idmanla məşğul olan zaman ortaya çıxdığını bildirib. Sol dizindən uzun müddətdir əziyyət çəkən rejissor məsələyə yumor qataraq yazdığı statusların onu bu vəziyyətə qoyduğunu söyləyib. Kənan niyə bolnitsada? Kənana göz mü dəydi? Kənan, nə oldu sənə, Kənan? Nəzərə gəldin sən. Dedim, ax, sənə danışma. Kim danışır, belə bugünə qalır. Saç tutarım yoxsa mənim? O gündən mənim üçün.